Abura kan kendi dedi, kan kendi. Ha şerefsizlere bak. Ermenilere bak. Azərbaycan ordusunun hərbi maşın karvanı Xankəndi boyunca hərəkət edir. Bu görüntüləri özündə əks etdirən videolar artıq sosial şəbəkələrdə yayılıb. Videonu çəkən şəxs milli ordumuzun əskəridir. Qeyd edək ki, Ermənistan mətbuatında Azərbaycan əskərlərinin tez-tez Xankəndinə getdiyi, oradakı marketlərdən bazarlıq etdiyi barədə məlumatlar yayılır. Kafeye bak, kafe. Ata Abdülhepa'da bakın. Ha, bu virüs vardı, kafe işlediler. Bak bura kan kendidir, kan kendi. Bak şerefsizlere bak. Ermenilere bak, tıkalar.